Deyir ki, biraz uzaqlarda axtarın məni. Biraz söhbət edək bu yerdən uzaq. Biraz xəyallarda axtarın məni, qaçaq, bu çirkabdan qaçaq, qurtulaq. Aydın sabahlarda axtarın məni. Orda günəş başqa, gülüş başqadır. Tanrı günahları bağışlayan yer, xəyalım o yerdə dolaşmaqdadır. Ömür vəfa qılsa yazacam bilin. Bu günün sabahın nəğməsini mən, məni öz içimdə axtarın biraz. Bir gün öz içimdə azacam bilin. Sönük sətirlərdən sormayın məni, amandır. Kərəm tək alovlanaram. Dəli fikirlərdən axtarın məni. Yəqin bir gün gələr, ağıllanaram. Mən deyərdim ki, bu şeiri yazan kəs hissə qapılaraq